Allah təbarək və Teala Qurani Kərimdə belə buyurur: "Va'tasimu bihablillahi cəmi'a və la təfərrəqu." Hamınız Allahın ipindən möhkəm yapışız və dağılmayız. Əlbəttə bu mövzu haqqında bir neçə həftə sonra vəhdət həftəsi olacaq, yenə danışılacaq. Keçən cümə günü Səudiyyə Ərəbistanında bir saziş bağlandı. Türkiyə, Pakistan və Səudiyyə Ərəbistanı arasında ittihad, vəhdət sazişi. Bəli, vəhdət Qur'anın bizə əmridir. Buyurur: "Vəhtəsimu bihablillah." Allahın ipindən möhkəm yapışız. Yəni vəhdətin mehvəri Allah ipidir. Allah ipi Qur'an, Peyğəmbər, Əhl-i Beyt. Yəni istəyəsiz, birləşəsiz, vəhdət eləyəsiz. Nəyinsə ətrafında, nəyinsə mehvərində birləşməlisiniz. Bu mehvər Allah ipidir. Yəni bu müqəddəsdir. O məsələ ki, bəndə ilə Allah arasındadır. Səni Allaha çatdırır. Ümumiyyətlə, nə üçün vəhdət lazımdır? Birlik nə üçün lazımdır? Cəmiyyətlərin inkişafı üçün, tərəqqisi üçün, qalması üçün vəhdət labuddir. Zərurəti var. Birlik olmalıdır. Əgər vəhdət, ittihad olmasa, cəmiyyətlər dağılar. Cəmiyyətlər tərəqqiyə yüksələ bilməz, tərəqqi tapa bilməz, inkişaf eləyə bilməz. Vəhdətin, ittihadın sayəsində tərəqqi mümkündür, inkişaf mümkündür. Cəmiyyətlərin qalması, cəmiyyətlərin formalaşması mümkündür. O ki, məşhur termindir, vəhdəti İslami, İslam vəhdəti, müsəlmanların vəhdəti. Nə deməkdir bu? Yəni, müsəlmanların birliyindən məqsəd coğrafi sərhədlərin bir olmasıdır, yox. Bayraqların bir olmasıdır, yox. Məzhəblərin bir olmasıdır. Məsələn, hamı gəlib olsun şiə, deyir, yox. Vəhdət o deyir. Hamı olsun sünni, bu da deyir. Yaxşı, vəhdət nədir? Vəhdətin növləri var. Əsas bu ki, siyasi cəhətdən vəhdət deyirlər. Vəhdətdən məqsəd budur ki, müsəlmanlar, İslam düşmənləri, müsəlmanların düşmənləri qarşısında vahid mövqe sərgiləsinlər. Mövqeyləri bir olsun. Eyni halda bir-birlərinin məzhəblərinə, bir-birlərinin əqidələrinə, bir-birlərinin millətlərinə, dəyərlərinə həm qəlbən, həm əməldə, rəftarda hörmət bəsləsinlər. Vəhdət budur. Deyir, batil əhlinin də vəhdəti var, əlbəttə. Tarixə müraciət eləsək, müşahidə eləyərik. İslam tarixinə müraciət eləyək. Biz görürük ki, müşriklər, qəbilələr, Əbu Süfyanın dövründə, Əbu Cəhillər, İslam dininin əleyhinə, Peyğəmbərin əleyhinə vəhdət edirdilər. Məsələn, Xəndək döyüşü, Əhzab döyüşünə baxırız, Quranda Əhzab surəsi var. Tayfalar birləşərdilər. Müşriklər öz aralarında, tayfa, qəbilə arasında olan ixtilaflara rəğmən müsəlmanların əleyhinə, müsəlmanlara qarşı birləşirdilər. Bu, batil əhlinin, əhli batilin vəhdəti ittihadıdır. İndi də müşahidə olunur, bəli. Məsələn, baxız, Qərb, Avropa dövlətləri, Amerika, İsrail, Avropa dövlətlərinin Amerika ilə və öz aralarında ixtilafları var, ixtilaflı fikirləri var, amma gəlib müsəlmanlara qarşı birləşirlər. Avropa dövləti, dünyanın dövlətləri, Qərb dövlətləri, Amerika, İsrail müsəlmanlara qarşı birdirlər. Öz aralarında problemləri var, bəli, var. Öz daxildə onların da problemləri var, bəli, var. Amma gəlib yetişəndə müsəlmanlara, İslamın əleyhinə, Qur'anın əleyhinə birdirlər, ittihad edirlər.
Və tarixi nümunələrə müraciət etsək, görürük, haçan müsəlmanlar ittihad eləyiblər, birləşiblər, qalib gəliblər. Onların ən bariz nümunəsi Bədir döyüşüdür. Bədir döyüşü çox maraqlı bir döyüş olubdur. Müsəlmanların 7 qılıncı olubdur Bədir döyüşündə. 313 nəfər idilər. 7 qılıncları var idi. Neçə atları var idi, neçə dəvələri var idi. O tərəfsə 950 nəfər, təqribən 1000 nəfər idi müşriklər. Onların qılıncları, silahları, dəvələri, oxları, atları, qalxanları, zirehləri. Müsəlmanların 7 qılıncı, bir neçə zirehləri var idi, bir neçə atları var idi. Qalanları çomaqla, başqa şeylərlə gəlirdi. Həqiqətən imana bax. Və qalib də gəldilər. Allah Təbarək və Teala Quranda buyurur ki, mələkləri göndərmişdim. Allah Quran. Mələklər, neçə min mələk, 5000 mələk Bədir döyüşündə müsəlmanlara kömək edirdilər. 70 nəfər müşriklərdən cəhənnəmə vasil oldu. 70 nəfər əsir oldular. Əbu Cəhl kimilər cəhənnəmə vasil oldu Bədir döyüşündə. Qalanları da qaçdılar. Müasir dövrə müraciət eləsək, Əlcəzairlə Fransa müharibəsində. Fransa ilə Əlcəzair heç bir cəhətdən müqayisə olunası deyildi həmin dövrdə. Fransa dünyanın inkişaf eləmiş dövləti, ölkəsi, silahları, əhalisinin sayı. Əlcəzair o dövrdə 10 milyon, 15 milyon əhalisi var idi. Müqayisə olunmaz silahlarla. Amma 7 il, baxın 7 il Əlcəzair Fransa ilə müharibə apardı və qalib də gəldi. Və Fransa istədiyinə çatmadı orada. Niyə görə? Bir Əlcəzairli alim məqaləsində onu yazır. Deyir, bizim həmin dövrdə ittihadımız var idi. Amma mənfi nümunələr. 6 ərəb dövləti, neçə ərəb dövləti İsraillə bacara bilmirdi. İsrail gəlib Misirə qədər çıxmışdı. Baxın, nümunələrdir. Deyir, bir karvanı oğrular, yol kəsənlər qarət eləyirlər. Bunlar gəlirlər şikayət eləməyə. Deyir ki, qarət eləyən oğrular neçə nəfər idi? Deyirlər, 2 nəfər. Deyir, siz neçə nəfər idiniz? Çox, 20 nəfər, neçə nəfər? Deyir, necə olur axı 2 nəfər, 20 nəfəri, 70 nəfəri, məsələn, çox adamı qarət eləyir. Onlardan biri gözəl söz deyir. Deyir, o 2 nəfər bir idilər. Biz 70 nəfər, 20 nəfər, 30-40 nəfər bir döyürdük. Yəni, ittihad olmasa mümkün deyil. Baxın, ittihad, bu vəhdət o qədər gözəl sözlərdilər ki, Quran bunu tərif edibdi, Peyğəmbər imamlarımız bunu tərif edibdi. Müsəlmanlar yaxşı, indiki dövrdə nə üçün İsrailin qarşısında, Amerikanın qarşısında, dünyanın zülümkar, hegemon qüvvələri qarşısında müttəhid ola bilmirlər, vəhdət təşkil edə bilmirlər. Nə üçün? Baxın, bu keçən cümə Məkkədə, Məkkə sazişi çox aldadıcı bir məsələdir. Cahil cəmaatı, ağlı gözündə olan insanları aldadmaq üçün çox gözəldir. Baxın, Məkkə-i Mükərrəmə. Cümə günü 3 müsəlman dövləti Məkkədə birlik, qardaşlıq sazişi, sonra namaz qılmaq, Kəbənin ətrafı və s. Zahirə baxsın, hamısı nədir? Gözəlliklərdir. Bəli də, gözəl də. Bunun nəyi pisdir? Bunun nəyi pisdir axı? 3 müsəlman, heç bəli, nəyi pis olacaq? Hiçbir şey. Sual buradadır ki, bu vəhdət kimin qarşısındadır? İllərdir İsrail, Amerika, ay Türkiyə, ay Pakistan, ay Ərəbistan, siz məgər yatmışdınız ki, keçən cümə yuxudan ayıldınız? Minlərlə Fələstin körpəni, müqəddəs yer, Kəbə müqəddəsdir, bəli, Beytül müqəddəsdir, müqəddəsdir.
Quran buyurur: Subhanəllazi əsra bi abdihi leylen minel mescidil haram iləl mescidil əqsa. Məscid-i Əqsadır da, Beytül-Müqəddəs. Yəni cəmaatı aldada bilərsən, amma biraz ağıllı, çox bir balaca gözünün bütöv yoxa, bir balaca açsın, görərsən ki, vəziyyət nə yerdədir. Pərdə arxasında proseslər baş verir, bəli, amma pərdə çox da qalın deyil. Bəzi pərdələr var, çox qalın olur, o tərəfi görsənmir. Bəziləri nazik olur. Görürsən nə baş verir. Görmək istəyən görür. Yaxşı, sən bu İsrailin qarşısında, bu qədər zülümlər qarşısında nə üçün vəhdəti iddia təşkil eləmirdiniz? Haradadır ümumiyyətlə müsəlmanların vəhdəti? Suallar. Yaxşı, başqa müsəlman dövlətləri nə üçün iştirak eləmir bu vəhdətdə? Səhər Yəmən gəlsə qoşulsa, Fələstin gəlib qoşulsa, suallara və başqa İraq gəlib qoşulsa, nə olacaq bu vəhdətə? Zahirən, bəli, hamını qoşul, bəli, müttəhid də, müsəlman qardaşlar, gəlin vəhdət eləyək. Görəsən, qəbul olunacaq. Bu sualların cavabını Quran buyurur. Baxın, Quran buyurur. Qəsəs surəsinin 4-cü ayəsidir. Quran buyurur ki, İnnə firavunə əla fil ard. Və cəalə əhləha şiə'a. Sual bundan ibarətdir ki, müsəlmanların Amerika qarşısında, İsrail qarşısında, bu hegemonlar qarşısında niyə vəhdəti yoxdur? Niyə illərdir müsəlmanlar, bu Fələstin xalqı zülümlərə məruz qalır, başqa İraqın özündə, Suriyanın özündə, məxsusən bu üç ölçüyə xitabən. Fələstin xalqı əhl-i sünnətdir, bəli. Beytül-Müqəddəs müqəddəsdir, bəli. Orada açıq-aşkar, dünya gözü önündə açıq-aşkar zülümlər baş verir, bəli. Yaxşı, nə üçün vəhdət yoxdur? Quran buyurur ki, Firon bir adamın adı deyil. O dövrdə həmin o tağutların adı idi Misirdə. Firon deyir, yer üzərində, Misirdə nə inirdi? Deyir, üstünlük axtarırdı. Və onun metodlarından biri bu idi ki, cəmiyyəti dəstələrə bölürdü. İngilis siyasətidir bu. Bölgü apar, ixtilaf sal, cəmiyyətləri böl, sünniyə, şiiyə, türkə, talışa, farsa, nə bilim, müxtəlif millətlərə böl. Böləndən sonra hamı olur xırda-xırda dəstələr. Kiçik-kiçik dəstələr. Ondan sonra bildiyi elə bunların üstündə. İstədilər nəsə, gördün nəsə baş verir, yenə bir fitnə ilə bunlar bir-birindən vuruşdur, savaşdır, yenə bildiyi elə. İxtilaf sal, hakimiyyət elə. Bunun adı budur. İxtilaf sal, İngilis siyasəti. İngilislər də bunu Firondan öyrənib, Quran buyurur. Deyir, Firon nə inirdi? Firon yer üzərində üstünlük axtarırdı. Necə bunlar kimi? Amerika, İsrail, İngilis deyir ki, biz üstünük. Biz üstünük, üstün olmalıyıq. Əsas bizik. Biz dünyada nə deyiriksə olmalıdır. Üstünlüyü budur da. Dünyada Amerika, İsrail, İngilis, başqa hegemon dövlətlər deyir, nə istəyiriksə onu eləməliyik. Siz də bizə kölə olursunuz. Biz nə deyirik, onu eləyirik. Demək, vəhdətin yoxluğuna səbəb Fironlardır. Zamanənin Fironları da ən böyük Fironu Amerikadır. İsrail, İngilis, başqaları. Bunlar heç vaxt imkan vermir ki, müsəlman dövlətləri vəhdət təşkil eləsin. Çünki ixtilaf, ayrılıq salmaq bu hegemonların, diktatorların, tağutların metodudur. Onlar həmişə dünyada ixtilaf salmağa çalışırlar və salırlar. Çünki onların siyasəti bunun üzərində qurulur. Əgər ixtilaf olmasa, millətlər bir olsalar, tağutların heç bir qüdrəti olmaz. İndi hamı da bilir, bu üç dövlət özü də bilir ki, bunların ittihadı yalancı bir ittihaddır. Kağız üstündə olan bir şeydir. Dünya da buna inanmır. İndi izah eləyəcəm niyə inanmır, faktlarla. Amma həqiqi mənada əgər müsəlman dövlətləri birlik təşkil etsəydi dünyada nələr olardı? Güc, sərvət, qaz, neft, dünyanın sərvətləri, dünyanın coğrafi cəhətdən həssas nöqtələri bunların əlindədir. Bir nöqtəsi İranın əlindədir,
Hormuz boğazı. Görün nələr baş verir dünyada. Bilirsiniz nə qədər belə sıxıcı coğrafi məkanlar var. İndi bu müsəlman dövlətləri, ərəb dövlətləri deyirlər ki, biz Amerikanın, İsrailin nökərliyin, Qərbin nökərliyin qəbul edirik. Bizə xoşdur. Amma müsəlman qardaşımızın, İranın, Yəmənin, İraqın yanında ağalığı istəmirik. Gör, nə qədər bədbəxtdirlər bunlar. Deyir ki, biz ərəblər məxsusun. Deyirlər, biz həmişə istəyirik, bax, Amerikanın nökəri olar. Amerika bizi, Trump nə deyir? Deyir, sağımal inəksiniz. Gəlib məni bu cür eləməlisiniz, ayağımı öpməlisiniz, bilmirəm, və s. Təhqir eləyir, illərdir bunların sərvətin qarət eləyir, bunlar yenə zəlilanə bunlardan əl çəkmirlər. Deyirlər ki, Amerikanın zəlili, nökəri olmağı bizə xoşdur. Təkcə ərəb dövlətləri, bütün başqa müsəlman dövlətləri də o cürdür. NATO-nun başqasının zəlili olmağı bizə xoşdur, amma öz müsəlman qardaşlarımızın yanında izzətli ağac kimi olmağı istəmirik. İndi bu saziş, Məkkə ittihadı, batil əhlin ittihadıdır. Nümunələr birini ərz elədik. Əgər bunlar həqiqi mənada ittihad təşkil etmək istəyirdilər, eləsəydilər, İsrailin qarşısında Fələstindən himayət edərək ittihad edərdilər. Suriyadan, İraqdan və s. tarix boyu, tarix bizə bunu göstəribdir. Baxın, aldadmaq mümkün deyil ağıllı insanları. Bu müasir tarixə, çox yox, elə 50 ilin tarixinə müraciət edin, 30 ilin tarixinə müraciət edin. Bu üç dövlətin tutduğu siyasi mövqelərə müraciət edin. Ancaq vicdanla, Allahla, dinlə müraciət etmək lazımdır. Qərəzlə yox. Müraciət edibsə Pakistan dövlətinin, Ərəbistan başqa dövlətin mövqeləri necə olubdur? Bunlar kimin nökəridirlər? Kimin göstərişlərini icra edirlər? İndiyə qədər hansı bir jesti eləyiblər? İndiyə qədər hansı məzluma kömək olublar? Açıq aşkarda da dünyada İsrail, İranla, İraqla deyirsəm şiədirlər, nə bilim başqa siyasi xoşuna gəlmir. Yaxşı, Fələstin xalqına elə bir Allaha qurban olum, Fələstin xalqının bir gözəl nümunə qərar veribdi. Heç bir kəs onlardan biri deyə bilməz ki, məsələn, nəyəsə görə mən müdafiə eləmirəm. Deməli, yalan danışırsınız. Zahirdə aldadıcıdır, bəli, aldadıcıdır. Məkkə, cümə günü, namaz qılmaq, müsəlman birliyi və s. Amma həqiqətdə görürük ki, bu vəhdət həqiqi vəhdətdir. Nə üçün? Baxın, deyir, həqiqi vəhdət düşməni narahat etməlidir. Diqqətlə buyuruz, izah eləyirəm. Deyir, həqiqi vəhdət, müsəlmanların həqiqi birliyi həmişə düşmənləri narahat etməlidir. Biz görürük ki, düşmən narahatdır. Düşmənin proqramı da əsasən. Nə üçün? Açıq aşkar. İran deyir ki, harda Amerika bazası var, hardan, hansı dövlətdən Amerika bazalarından mənə qarşı hücum olarsa, mən o dövləti vuracam və vurur. O dövlətlərdən də ən böyüksü belə deyək, Səudi Ərəbistandır ki, bir çox Amerika bazaları var və İran da oranı vurur. Və İran da dedi ki, saziş eləmirsiniz, neyinirsiniz deyirsiniz, mən bu məsələni davam elətdirəcəm. Və Yəmən də gördüyünüz kimi bir həftə, bax, dünən də, obursu gündə Yəmən vurub Səudi Ərəbistanı. Yaxşı, harada da sizin bir yüz? Deyirdiniz axı, hər birimizə hücum, üç dövlət deyirdi, hər üç dövlətlərdən hər bir dövlətə hücum olsa biz müdafiə qalxacaq. Hanı bəs, Yəmən vurur axı, nə üçün qalxmamısınız? Deməli, bu əslində, həqiqətdə bu üç dövlət qalxıb Amerikanın müdafiəsinə. Baxız, nəticə nədir? Nəticə budur ki, bu dövlətlər, məxsusən bu iki dövlət, Türkiyə ilə Pakistan, ki, nisbətən başqa dövlətlərdən güclü dövlətlərdirlər, qalxıblar Amerikanın müdafiəsinə. Ki, Səudi Ərəbistanda Amerika bazaları var, Amerika bazalarından da İrana, İraqa, başqa yerlərə hücumlar olur və İran da Səudi Ərəbistanı vurur, Yəmən də Səudi Ərəbistanı vurur. Əslində bu dövlətlər ittihad ediblər Amerikanı qorumaq üçün.
Görün nə qədər zəlildilər. Görün nə qədər bədbəxtdilər. 5-10 yaşlı uşaq biraz fikirləşsə bunu başa düşər. Demək, görürük ki, Qərb dövlətləri iki xırda dövlətin, müsəlmanın, iki qəbilənin, iki deputatın, normalni belə deyək, əqidiyyə, yaxşı əqidiyyə malik olan iki deputatın, iki qəbilənin birləşməsinə bunlar narahat olurlar. Üç dövlətin birləşməsinə heç bir reaksiya vermirlər, narahat olmuyorlar. Deməli, düşmən narahat dörsə bunların ittihadı ittihad dör. Çünki düşmənlər möminlərin vəhdətinə narahat olurlar. Dinimiz bu cür buyurur. Möminlərin birləşməsinə, ittihadına narahat olurlar. Bunlar mömin deyirlər ki. Bunlar Amerikanın nökərləridir. Allahın bəndələrinin vəhdətləri var. Bunlar Allaha bəndə deyirlər axı. Bunlar tağuta, Amerikaya bəndədirlər. Bunlar şeytana bəndədirlər. Bunların vəhdəti, ittihadı həqiqi deyil. Çünki təqva əsasında və ilahi rəhbərlərdən itaət edərək bunlar təqva əsasında vəhdət etməyiblər. Vəhdəti təqva və ilahi rəhbərlərdən itaət təzmin edir. Vəhdət haçan vəhdət kimi formalaşa bilər, qala bilər, deyir təqva sayəsindədirsə və ilahi rəhbərlərdən itaət olaraq vəhdət olunursa, bu qalacaq, təzmin olunur. Dünya sual verir. Sosial şəbəkələr dayanmadan yazırdılar. Keçən həftə baxız, keçən həftə bu vaxtlar orada bu proses baş verirdi. Dayanmadan yazırdılar müsəlmanlar. Axı bunlar nə üçün Fələstindən himayə etməkdən yenə desinlər də biz qalxmışıq ayaq. Heç olmasa bunu da desəydilər, baxın, desəydilər ki, biz qalxdıq ayağa artıq. Bu üç dövlət Fələstindən də müdafiə eləyəcək, Fələstindən də heç olmasa bunu da demədilər. Çünki deyə bilmirlər axı onu. Onu deyə bilmirlər. Allah Təbarək və Teala bunları rüsva eləyibdi. Bunların rüsvayçılığı davam eləyəcək. Bunların zilləti davam eləyəcək. Bax, mən bu sözü, öz sözüm kimi deyəm ki, bəli, mən belə deyirəm, yox. Böyüklərin, dinimizin, Qur'anın ayələrinin, hədislərin buyurduqlarına əsasən mən deyirəm ki, bu dövlətlər, bu ərəb dövlətləri, müsəlman dövlətləri nə qədər ki, zalimlə saziş edirlər, dinin əsasında, təqva əsasında hərəkət etmirlərsə, bunlar daha da rüsvay olacaqlar, daha da zəlil olacaqlar.